videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Xan kəndinin mərkəzində gözlənilməz çıxış, gəlin Azərbaycanla birləşək. Separatçı rejimin hakim dairələri Ermənistan hakimiyyətinin qondarma rejimin Təhlükəsizlik Şurasının keçmiş katibi Samvel Babayanı bilərəkdən Xankəndiyə göndərdiyi haqqında müzakirələr aparır. Türkistan az xəbər verir ki, bu məlumatı Raparak qəzeti yayıb. İddiaya görə Babayanın qarşısına qoyulan əsas missiya Qarabağda Azərbaycana inteqrasiya kampaniyasını aparmaq, buradakı erməniləri Azərbaycanlılarla birgə yaşayışda heç bir problemin olmamasına inandırmaqdır. Artıq bir neçə həftədir Babayan Qarabağa gəlib və fərqli dairələrlə aktiv görüşlər keçirir. Sırağa gün o, Xankəndidə 11 nömrəli məktəbin kollektivi ilə də görüş keçirib. Bütün görüşlərdə inteqrasiyanın qaçılmaz olduğunu bildirib. Raparak həmçinin Babayanın bu günlərdə verdiyi müsahibədən bir hissəyə də yer ayırıb. Bu müsahibədə onun Qarabağdakı yataqları Bakının işlətməsinə qarşı olmadığını dediyi qeyd edilib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.